Xətai rayonunda binanın zirzəmisinə kanalizasiya suyu dolub, vəziyyət dözülməz həddədir. İfunətdən boğuluruq deyir sakinlər. Belə vəziyyət ancaq ağcaqanadların və siçovulların işinə yarayır. Hələ qışdır, ağcaqanadlar insanları təngə gətirib. Yay olsaydı vəziyyət necə olardı? Təsəvvür etmək olmur. Daha doğrusu adam təsəvvür etmək istəmir. Niyə belə bir vəziyyət yaranıb? Problem nə ilə bağlıdır? Nə vaxt aradan qaldırılacaq? Əməkdaşlarımız bu suallara cavab axtarıb. Nə cavab verilib? Baxaq. Zirzəmiyə dolan kanalizasiya suyu bir yanda da üfunət yeyir. Görüntülər Xətai rayonu General Mehmandarov 26A ünvanındandır. Sakinlər deyir ki, zirzəmiyə çirkab suları dolduğundan ağcaqanadın əlindən mənzillərində otura bilmirlər. Bu azmış kimi binanın zirzəmsi siçovulların da məskəninə çevrilib. Bütün axan suların hamısı bizim padvala dolur və o padvalın əsası su dolmaq əsasında da üfunət, kırılsa, nə istəyirsiniz tapmaq olar da burada. Evdə körpü uşaq var hamımızın. Uşaqlar xəstələnir tez-tez. Bunun qarşısını almaq üçün biz dəfələrlə müraciət eləmişik. Hətta biz özümüz öz büdcəmizdən motor almışıq. Dolan kimi qoşuruq, bitər, çəkirik. 20 metr buradan qabağa kanalizasiya liniyası sınıb, dağılıb, qoymur su geçsin. Çişlər suyun getməsini maneçilik törədilir. Padvaldan o trayniki, ya o qonliki, o əyrini sındırırlar ki, padval axsın. Dolub 9-cu mərtəbəyə getməyəcək. Sakinlər deyir ki, binanın zirzəmsi aylardır ki, çirkab sularının əhatəsində olduğundan qəzalı vəziyyətə düşə bilər. Ən çox əziyyət çəkən isə birinci mərtəbənin sakinləridir. Dəhşətli üfunət olur, ağcaqanad çox olur. Yəni, içəriyə baş salmaq mümkün deyil. Dəfələrlə şikayət olunsa da belə, ancaq gəlib suyu çəkməklə kifayətlənirlər. Özümüz də bezmişik, evdə üfunət, iyi, qoxu. Binanın özünə problem yaradır. Aşağıda binanın altına oğlum girib baxır, deyir, təmiz deyir, betonlar yeyilib deyir. İri şəhərlərin birləşmiş su təchizatı xidmətindən bildirildi ki, problemlə bağlı Xətai rayon su kanal idarəsinə məlumat yönləndirilib. Əraziyə briqada cəlb ediləcək, məsələnin həlli istiqamətində müvafiq işlər görüləcək. Elşad Bayramoğlu, Amil Əliyev, Əhməd Məmmədov, ATV xəbər.